Ukrayna Silahlı Qüvvələrinin tank briqadalarının Seversk-Donetsk çayı üzərindən keçən körpüdə işğalçı Rus ordusunun texnikasını darmadağın etməsinin növbəti görüntüləri yayılıb. Görüntüləri Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko özünün Telegram kanalında paylaşıb. Qeyd edək ki, Ukraynalı hərbiçilər 3 gün ərzində Lugansk vilayətinin Belgorovka qəsəbəsi yaxınlığında çaydan keçməyə cəhd edən işğalçı Rus ordusunun 250 hərbi texnikasını və 1500 əskər və zabitini məhv edib. Həmin görüntüləri sizə təqdim edirik.